Hələ saat 10'dur ana. İcazə ver biraz yatım. Həsrətindən oyum oyulduğum arzulara mən yuxumda gedim çatım. Görüm yenə 3 evladım eyni evdə yaşayırıq. Yad ellərə köç etməyib bacımla mən sizin ilə eyni soyad daşıyırıq. Mərhəmətlə, ədalətlə payımızı ayırırsan tam 3 yerə. İş bölgüsü dəyişilməz. Paltarları sərgilərə, gərək böyük qızın sərə. Görüm yenə uca səsli, şux qamətli atam girir qapımızdan əli dolu. Uşaqların gözlərinə xoşbəxtliyi gətirmənin, inan, ancaq budur yolu. Qoy yanımda bacım ilə qardaşımı, gedin, gəzin, uşaqlarda gözün olsun. Gəlir hərdən qulağıma həzin səsin. Öhdəsindən gəlməyəndə halal elə, arxanca çox deyinmişəm. İstəyirsən bir sıraçım, analığı elə o vaxt öyrənmişəm. Bişirərdim yeməkləri yarı yanıq, yarısı çiğ. Bacı, yenə nəsə yanır, qaç mətbəxə, bax, gəlir iy. Bu sözləri deyən zaman görməliydiniz qardaşımın üz gözünü. Qarın qulu uşaq vaxtı düşünürdü tək özünü. İcazə ver yatım ana. Həsrət ilə baxım sənə, sən aynanın qarşısında bəzənəndə. Az olmayıb, xəbərin yox. Neçə kərə ənlik kirşan sürdüm mən də. Tək yuxumda saçlarındır qara, şəvə. Ana, elə rahatsan ki, kəstirməyib sağ solunu hələ nəvə. İcazə ver yatım ana. Tək yuxumda arzum açır. Sənə deyə bilmirəm. Qocalıram, yuxum qaçır.